Sağlam gənclik varsa, sağlam gələcək var. Elə bu şüarla da paytaxtda sağlam gənclik, sağlam gələcək forumu həyata keçirildi. Forum Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Ginekologiya və Perinatologiyanın İnkişafına Dəstək Asosiasiyası, UISTİ Beynəlxalq Təşkilatının dəstəyi ilə baş tutdu. Tədbirdə Azərbaycan Gənclər və İdman Nazirliyinin müavini İntiqam Babayev, Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin Gənclər Təşkilatları ilə İş Sektorunun Müdürü Vüsal Quliyev, Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının Sədri Şahin Seyidzadə, Azərbaycan Gənclər Fondunun İcraçı Direktoru Fərhad Hacıyev və digər rəsmi nümayəndələr iştirak ediblər. Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev tədbiri giriş nitqi ilə açaraq söylədi ki, ümumilikdə bu cür forumun keçirilməsi böyük önəm daşıyır. Müxtəlif neqativ hallarda onların profilaktikasını təmin etmək bütün cəmiyyətin vəzifəsidir. Bugün gənclərin sağlamlığına həsr olunmuş beynəlxalq forum öz işinə başlayır. Forumda bir neçə ölkədən gələn tibb sahəsində çalışan mütəxəssislər iştirak edəcək öz mövzuları ilə. Amma ümumilikdə bu cür forumun keçirilməsi böyük önəm daşıyır. Çünki gənclərimizin sağlamlığı, gənclərimizin müxtəlif negatif hallardan profilaktikasını təmin etmək düşünürəm ki, bütün cəmiyyətin əsas vəzifələrindən biridir və mən düşünürəm ki, bu sağlamlıqla bağlı forum çərçivəsində gənclərin reproduktiv sağlamlığı, onların müxtəlif negatif narkomaniya, GİÇ və digər negatif hallardan profilaktikasının yolları və s. məsələlər müzakirə olunacaq və gənclərimiz üçün çox zəruri olan bir məsələlərdir. İki hissədən ibarət olan forumun akademik hissəsində isə dünyanın 8 ölkəsindən dəvət olunan tibb mütəxəssislərinin cinsi və reproduktiv sağlamlığa dair elmin son nailiyyətləri, sağlam həyat tərzinin təbliği, gənclər arasında tibbi maarifləndirmənin aparılması mövzularında çıxışlarına yer verildi.